İkinci Dünya müharibəsi əlillərinə və iştirakçılarına prezidentin təqaüdləri təyin olunaraq ödənilir və ötən dövrdə bu təqaüdlər müəmmədə olaraq artırılıb. Sosial Xidmətlər Agentliyindən verilən məlumata görə, növbəti artım kimi Dövlət Başçısının fərmanı ilə 2021-ci ilin əvvəlindən həmin təqaüdlər orta hesabla 50% artırılaraq, 1-ci dərəcə ələlliyi olanlar üçün 400 manata, 2-ci dərəcə ələlliyi olanlar üçün 350 manata, 3-cü dərəcə ələlliyi olanlar üçün 300 manata çatdırılıb. İkinci Dünya müharibəsi iştirakçılarına təqaüd 2 dəfə artırılmaqla 300 manata çatdırılıb. Prezidentin aylıq təqaüdü ilə yanaşı, İkinci Dünya müharibəsi iştirakçıları pensiya ilə təmin edilirlər. Onlara pensiya təyin olunarkən, pensiyalarına qanunvericilikdə nəzərdə tutulmuş qaydada əlavələr hesablanıb.